Bir insanı sevirsən, hoş, acılı günlər yaşayırsan. Ayrılanda da o insanın gedişində belə o insana aşık olmalısan yenidən. Yəni o insanın hər şey bitir. Bütün yollar bağlanır. Artıq o telefonlarda yazışmalar qara əngəllənmə siyahısına qədər düşürsə, o artıq sevgi olmur. Axı mən inan olsun belə istəmədim, çıx get bir də gəlmə demədim, mən səni unutmaq üçün sevmədim. Kör olar gözlərim, baxsa birinə, hər keçən gün biraz daha dərinə, indim sevdim ikimizin yerine.